Akademik İsa Həbibbəyli Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti seçilib. Bu barədə məsələyə akademiyanın ümumi yığıncağında baxılıb. Azərbaycan Milli Elmlər Akademiyasının prezidentliyinə akademik İsa Həbibbəylinin namizədliyi təsdiqlənib. Namizədlik təsdiqləndikdən sonra alimlərin çıxışı başlayıb. Çıxışlardan sonra yeni prezidentin seçilməsi üçün gizli səs vermə olub. Səs vermənin nəticəsi olaraq İsa Həbibbəyli akademiyanın yeni prezidenti seçilib. Qeyd edək ki, İsa Həbibbəyli 1949-cu ildə dünyaya gəlib. Oktyabrın 16-sında onun 73 yaşı tamam olub. Xatırladaq ki, bu ilin fevral ayında Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyev vəzifəsindən istifa verib. Elə həmin aydan etibarən Azərbaycan Milli Elmlər Akademiyasının prezidentinin səlahiyyətlərinin icrası akademiyanın birinci vitse prezidenti akademik Arif Həşimova həvalə olunmuşdu.